Paris 2024 yay Olimpiya oyunlarının bağlanış mərasimi keçirilib. Apasportas xəbər verir ki, tədbir Park de Prince stadionunda təşkil olunub. Bakı vaxtı ilə saat 23-də start götürən mərasimdə taekvandoçu Qaşın Maqamedov və bədii gimnast Zeynəb Ümmətova komandamızın bayraqdarı olublar. Qeyd edək ki, Paris Olimpiyadası 26 il 11 avqust tarixlərini əhatə edib.